Her zaman olduğu kimi bu dəfə də İran cəmiyyətdən uzaq siyasət yeridir. Molla rejimi illərdir ki, İranı dünyada bir nömrəli dırnaqarası müsəlman təəssübkeşi kimi təqdim edir. Ancaq reallıq tamam fərqlidir. Belə ki, 30 il Azərbaycanın 20%-ə yaxın əraziləri işğal altında qaldı. Bu müddət ərzində yaşayış məntəqələrimiz məhv edildi. Məscidlər dağıdıldı, İslam abidələri təhqir olundu. İran bir dəfə də olsun buna etiraz etmədi. Tam əksinə, 30 illik işğal zamanı Ermənistanla iş birliyi yaratdı. 44 günlük vətən müharibəsindən sonra da analoji mövqeydən çıxış etdi. 44 günlük müharibədən sonra belə Qarabağ ermənilərinə İran nömrəsi olan maşınlar yanacaqlaşdılar. Qarabağ ərazisində 32 İran vətəndaşı gizli səfər edərək separatçılarla birgə fəaliyyət göstərdilər. Qarabağ məsələsində olduğu kimi Fələstin məsələsində də İran qeyri-səmimilik nümayiş etdirir. Fələstində 10 minlərlə müsəlmanın qətlinə yalnız dırnaqarası bəyanatlarla cavab verməsi də bu ölkənin, necə deyərlər, müsəlman təəssübkeşliyinin olmadığını göstərir. Yəni, quru bəyanatlar verməklə məşğuldur və Qəzzadakı müsəlmanlara faktiki olaraq heç bir real dəstək verilmir. Sözü gedən məsələni Bakı Xəbərə şərh edən politoloq Məhəmməd Əsədullahzadənin sözlərinə görə, İran 1979-cu ildən üzvbəri Fars şovinizminə xas məzhəb siyasəti aparır. İran özünü elə aparır ki, sanki müsəlman dünyasının lider dövlətidir. Ancaq reallıq onun tam əksini göstərir. Fars Molla rejimi bu gün Cənubi Qafqazda və Yaxın Şərqdə təhlükəsizliyi təhdid edir. İran terrorçu təşkilatlar, proksi qüvvələr yaratmaqla Fələstində, Livanda, Suriyada, Yəməndə beynəlxalq təhlükəsizliyi təhdid etməkdədir. İran müsəlman həmrəyliyindən çıxış etsəydi, Həması himayə edib insanları qırğına verməzdi. Livanın bombalanmasına zəmin yaratmazdı. Hizbullahın arxasında dayanan dövlət də məhz İrandır. İran özünü güclü hesab edirsə, o zaman niyə baş verənlərə müdaxilə etmir? Çünki yaxşı bilir ki, belə bir addım ona baha başa gələ bilər və bu Molla rejiminin sonu olar. İran həm də ölkəmizə qarşı Sepah-Hüseyniyyə terror təşkilatı yaradıb və Azərbaycanın konstitusiya quruluşunu, dövlət müstəqilliyini və suverenliyini təhdid edir. Bu, İran rejiminin dəyişməyən xüsusiyyətidir. Biz dərindən baxsaq görərik ki, İran ancaq müsəlman ölkələrinə qarşı düşmənçilik siyasəti aparır. Özünü nə qədər müsəlman təəssübkeşi kimi göstərməyə çalışsa da, pərdə arxasında proksi qüvvələri, terrorçu təşkilatları yaradan, onları himayə edən məhz İrandır. Azərbaycanın timsalında biz bunu yaxşı bilirik. Ərazilərimiz işğal altında qalanda Ermənistanı himayə edən ölkələrdən biri də İran idi. İndi də sülhə mane olan Tehrandır. Müsəlman təəssübkeşliyindən dəm vuran İran hava yolu ilə Ermənistana silah daşıyır. Bunlar İran rejiminin terrorçu mahiyyətini ortaya qoyur. Qəzada bu gün baş verənlərə isə Tehran rejimi sadəcə olaraq quru bəyanatlarla reaksiya verir, yaxud da yumruğunu sallayır. Bax, budur Molla rejiminin əsl mahiyyəti.